Kimi hal-hazırda bugün şehidimiz qanı ilə tarix yazan Ruslan Qurbanovun bu mövludda şehid ataları ve kent sakinleri iştirak edir. Sözümüzə bir borc verib çəkiliş edib paylaşır. Allah şehidlerimizi rəhmət eləsin, qazilərimizə şəfaət etsin. Allah Azərbaycanımızı bundan güzəlsin. Hətta bu mövludda Vayonkomatın rəhbəri də iştirak edir. Ziraf. Şehid ve qazilərə baxan Bəhruz müəllim də iştirak edir. Allah iştirak edənlərə can sağlığı versin. Boynumuzda bir borcdur ki, şehid ve qazilərə dəstək olmaq və şehid mövludlarında iştirak etmək. Allah şehidlerimizi rəhmət edəsin. Dediğim gibi hal-hazırda şehidimiz Qurbanov Ruslan Üzeyroğlu'nun mövlüt gündü. Mövlüdü, ruhu, şad olsun mövlüdü mübarek. Əs-salatu əs-salamu ya şəhid-i vətən vəl-məqlinə vəl-məminatə vəl-müsliminə vəl-müsliminatə əl-əhyəyə minhüm vəl-əmbat tərbihi ilə ruhi mərəhum il-məqfur il-məqlum və bihə qürməti surət-i mübarəkət-i şərifə əl-fatihə bugün qəhrəmanımız ikidimiz Üzeyroğlu Ruslanın bir mövlüt gündür. Bu mövlütdən vaxtdan istifadə edərək şəhidimiz Zaur Akifoğlu 1981 təvəllüdlü 2001-ci ildə torpaqlarımız uğrunda gedən döyüşlərdə canın qurban verdi. Allah ruhunu şad eləsin. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Şəhidimiz Elçin Sarvaloğlu Nəciyev ruhu şad olsun. Birinci Qarabağ müharibəsinin şəhidi Eyvaz Əzzağaoğlu Kərimov ruhu şad olsun. Şəhidimiz İqbal Eldaroğlu ruhum şad olsun. Şəhidimiz və Dulla oğlu Hüseynov Eldar Allah ruhun şad eləsin. Hal-hazırda birinci Qarabağ müharibəsinin şəhidlərin ikinci Qarabağ müharibəsinin şəhid qardaşı Allah canı sağ eləsin. Özünə bir borc bildi. Elə məni tək buraxmadı ki, dedi, gedeyim, mən də sənlə bir yerdə ziyaret edeyim. Bəzi qardaşım, sənin də qardaşın şəhiddir. Yəni, sən gözəl bilərsən ki, şəhidlər nə deməkdir? Şəhid torpağımız üçün canından keçən bir igiddir, qəhrəmandır. Bir qardaş kimi siz də... Allah da şəhidlərimiz rəhmət eləsin. İmam Hüseyin, Allah sizə... Var ol. Allah sizə var eləsin. Şəhidimiz Nəcəfli Sadiq Nüsrətoğlunun qardaşıdır. Allah canı sağ eləsin. Nəcəfli Sadiqin də ruhu qarşısında biz baş əyirik. Onun simasında bütün şəhidləri qarşısında mən baş əyirəm.
92-ci ildə qanı ilə tarix yazan qardaşımız şəhid Coşkun Yusifoğlunu qurban ol. Məzarını ziyarət etmək özümüzə bir borc verdik. Ruhu şad olsun. Allah ruhu şad eləsin. Əgər şəhid deyiriksə, bizlər üçün canlarından keçibsə, hansısa bir qəbrəstanlığın önündən keçiriksə, şəhidlərimizin məzarını ziyarət etmək boynumuzda bir borcdur. Çünki onlar bizlər üçün canından keçir. Allah şəhidlər ruhunuzu şad eləsin. Şəhid anaları əllərinizdən öpüb qarşısında baş əyirik. Şəhid atalarının da qarşısında baş əyirik. Allah şəhidlərimizi rəhmət eləsin. Qardaş, Allah səni də var eləsin. Allah canını sağ eləsin. Allah şəhidlərimizi rəhmət eləsin. Qazilərimizə şəfa versin. Veteranlarımıza can sağlığı. Allah Azərbaycanımızı bundan güclü eləsin. O üçrəyli bayrağımız hər zaman hər ölkədə dalğalansın. Yaşasın Azərbaycanımız. Xeyirxah Ford bu gündə şəhid mövludunda şəhid şəkillərindən bəzədilib. Allah şəhidlərimizi rəhmət eləsin.